COP29 yaxınlaşdıqca anti-Azərbaycan qüvvələrinin ölkəmizə qarşı təzyiqləri və hücumları daha da güclənməkdədir. Bəzi beynəlxalq təşkilatlar bugün yaydıqları bəyanatda Azərbaycanın COP29-a ev sahibliyindən sui-istifadə edərək ölkəmizə qarşı böhtanlar və əsassız tələblər irəli sürüblər. Qərbi Azərbaycan icması da yayılan bəyanata cavab verib. Azərbaycanın öz suverenliyini bərpa etməsini həzm etməyən qüvvələrin siyasi motivli bu hücumları ölkəmizin beynəlxalq arenada qazandığı uğurlara kölgə salmaq və onu nüfuzdan salmaq cəhdidir. Ermənistandan qovulmuş azərbaycanlıların hüquqlarının qorunması ilə bağlı ötən ilin avqust ayında icmamızın Amnesty International-da Human Rights Watch-a göndərdiyi müraciətin cavabsız qalması bu təşkilatların insan hüquqları prinsiplərindən nə qədər uzaq olduğunu göstərir. Bütün bunlar Amnesty International və Human Rights Watch-un məlum dairələrin əlində bir siyasi vasitə kimi çıxış etdiyini və Azərbaycana qarşı etnik və dini əsasda ayrı seçkili siyasəti apardığını sübut edir. Azərbaycana qarşı son həftələrdə artan hücumların sözü gedən hər iki təşkilata nəzarət edən vahid bir mərkəz tərəfindən idarə olunduğunu bir daha göstərir. Biz hər iki təşkilatın anti-Azərbaycan mövqeyini, insan hüquqlarına zidd davranışını və irqi ayrı seçkili siyasətini kəskin şəkildə qınayır, onları bu yanlış əməllərdən əl çəkməyə çağırırıq, deyə bəyanatda vurğulanır.